Ermənilər bu tərs videoları şikayet edir. Videonu bəyənib rəylərdə Qarabağ Azərbaycandır yazın. İrəvan Azərbaycana qarşı sentyabr təxribatı zamanı məhv edilən erməni hərbçilərinin yeni sayını açıqlayıb. Yeni Sabah az xəbər verir ki, Ermənistan İstintaq Komitəsinin yeni məlumatlarına görə 224 hərbçi həlak olub. Qeyd edək ki, Ermənistan artıq neçənci dəfədir məhv edilən hərbçiləri ilə bağlı qeyri-dəqiq informasiya verir. Bundan öncə Ermənistan parlamentinin sədri Alen Simonyan ölənlərin sayının 240 nəfər olduğunu, Başnazir Nikol Paşinyan isə 210 erməni əsgərin öldüyünü, 29-unun isə itkin düşdüyünü bildirmişdi. Xankəndi yolunda keçirilən aksiyada sülh məramlıların mövqeyində dəyişikliklər müşahidə edilir. İlk gündən etirazçılarla üzbəz dayanan sülh məramlılar indi aksiyanın keçirildiyi ərazidən təxminən 30 metrə qədər uzaqlaşıb. Belə bir addımı niyə atdıqları anlaşılmır. Və burada aksiyanın qarşısını ala bilməyən Rusiyanın mümkün təxribatına hesablandığı versiyası ön plana çıxır. Bundan öncə də qeyd etmişdik. Sülh məramlılar aksiyaya birbaşa müdaxilə edə bilməzlər, lakin Qarabağda xüsusi hazırlanmış mülki erməni qruplarının əraziyə gəlməsi və mümkün qarşıdurmanın yaranması halında etnik toqquşma bəhanəsi ilə hərəkətə keçəcəklər. Mümkündür ki, aksiya ərazisi ilə öz mövqeyləri arasında yaratdıqları neytral zonaya təxribatçı erməni qruplarının girişinə şərait yarada, Azərbaycanlı erməni toqquşmasını hazırlaya və müdaxilə üçün əsas əldə edə bilərlər. Sülh məramlıların geri çəkilməsinin səbəblərindən biri də yolu Azərbaycanlılar bağlayıb görüntüsünün yaradılmasına hesablana bilər. Azərbaycan vətəndaşlarının Şuşa-Xankəndi-Laçın yolunda davam edən etirazları fonunda demək olar ki, hər gün erməni ailələri Xankəndini tərk edir. Azərbaycan tərəfinin ehtiyacı olan mülki şəxslərin İrəvana keçməsi üçün icazə verməsi ermənilərə əməlli başlı fürsət yaradıb. Odur ki, Azərbaycanın vətəndaş cəmiyyəti nümayəndələrinin etirazından qorxuya düşən ermənilər Qarabağı müxtəlif bəhanələrlə tərk etməyə çalışır. Proses bu cür davam etsə və aksiyalar uzansa, o zaman yəqin ki, Xankəndidə erməni qalmayacaq. Beləcə, Azərbaycan tərəfi heç bir güc tətbiq etmədən Xankəndiyə daxil ola biləcək. Bəs görəsən, bu ehtimal nə dərəcədə realdır? Yeni Sabah az xəbər verir ki, politoloq Cümşüd Nuriyev bildirib ki, aksiyanın ən yaxşı tərəflərindən biri də erməni yalanlarını üzə çıxarmasıdır. Xankəndidən çıxan ermənilərin heç biri Qarabağda yaşamayıb. Onların çoxu həmin əraziyə köçürülüb. Bir hissəsi isə orada məcburi qalan yerli pullu ermənilərdir. Hansı ki, bugünə qədər oradan çıxa bilmirdilər. Çünki Vradanyanın, Arutyunyanın nəzarəti var idi. Amma indiki şəraitdən yararlanaraq Qarabağı tərk etməyə başlayıblar. Ancaq imkansızlar heç yerə gedən deyil. Onlar siyasiləşməyən ermənilərdir. Qarabağda qalacaq ermənilərin çoxu Alban kökənlidir. Onların sayı isə təxminən 10-15 min nəfərə yaxındır. Xüsusən Xocavəndin, Tux və Ağdərənin bəzi kəndlərində məskunlaşıblar. Xankəndini də əlavə etsək, onların sayı 15 mini keçməyəcək. Qalan ermənilər isə bu hadisələrdən sonra Qarabağı tərk edəcək. Silahlı separatçılar isə qorxu içindədirlər. Erməni mediasının yazdığına görə onlar mülki paltar geyinərək qaçırlar. Çünki Azərbaycan xüsusi təyinatlı qüvvələrinin ərazidəki mövcudluğundan çox narahatdırlar. Ona görə də aksiyanın davam etməsi çox ağıllı addımdır. Azərbaycan indiyə qədər belə müsbət emosiyalı və yaxşı məqsədli aksiya keçirmirdi. Biz axır ki, bunu bacardıq. Cümşüd Nuriyev əlavə edib ki, Şuşa-Xankəndi-Laçın yolundakı aksiyalar yeni ilə qədər davam etməlidir. Yeni il qabağı ermənilər oradan daha çox çıxacaqlar. Bu zaman Xankəndiyə girməyə heç ehtiyac qalmayacaq. Orada olanların özləri Azərbaycan prezidentinə müraciət edəcəklər. Artıq oradakı ermənilər Bakıdakı 30 minə yaxın erməni qohumları ilə əlaqə saxlamağa başlayıblar. Burada yaşayanlar isə onlara yaşayış üçün hər cür şərait yaradıldığını Qarabağdakı qohumlarına çatdırırlar. Ona görə də Qarabağdakı Alban kökənli ermənilər vətəndaşlığa qəbul olunmaları və pasport almaları üçün tezliklə prezidentə müraciət edəcəklər. Ermənilər indi başa düşüb ki, Azərbaycanın məqsədi öz ərazi bütövlüyünü bərpa etməkdir. Ona görə də sadə ermənilərin müraciəti uzağı bir ay çəkə bilər. May ayının 8-inə qədər Xankəndiyə daxil olacağıq. Bizim ayrı yolumuz yoxdur. Bu şansı Allah bizə verib və bundan mütləq yararlanacağıq. Yeni Sabah Az Milli Məclisin Müdafiə, Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin üzvü, Millət vəkili Elman Məmmədovla müsahibəni təqdim edir. Elman müəllim Laçın yolu ətrafında tələblərin qəbulunu uzatmaqla Ermənistan və onun beynəlxalq himayədarları, xüsusilə də ABŞ, Fransa nəyə ümid edir? Bu məsələdən Azərbaycana qarşı təzyiq vasitəsi kimi necə istifadə edilə bilər? Şuşa-Xankəndi yolunda bir həftədən artıqdır, haqsızlığa, ekoloji terrora etiraz edən bütün fəalları salamlayır, onları alışlayıram. Bu dinc bir aksiyadır. Bunun məqsədi və tələbi də elan olunub.
30 ildən artıq bir müddətdə Ermənistan tərəfindən Azərbaycanın təbii sərvətləri talanıb. Bugün də ekoloji talan davam edir. Bunun qarşısını almaq üçün Azərbaycanlı fəallar dinc askıya keçirir. Çünki Azərbaycan dövlətinə və xalqına məxsus yeraltı və yürüstü sərvətlərin talanmasına imkan verməksiz olmaz. Eyni zamanda burada Araik Arutunyan və Ruben Vardanyan kimi separatçıların çirkin əməllərinə son qoyulmalıdır. Hər kəs bilməlidir ki, oradakı aksiyacılar Xankəndinə keçən yolu kəsməyiblər. Bu yol humanitar gediş-gəliş üçün tam açıqdır. Bunu yayılan kadrlardan da görmək mümkündür. Orada yolu bağlayan Rus sülh məramlılarıdır. Əslində sülh məramlılar həm Laçın, həm də Xankəndi istiqamətindən gələn yolu bağlayıblar. Son 2 ildə həmin yoldan bütün qanunsuz keçidlərə, göz yuman Rus sülh məramlılarının dinc aksiyaya, Azərbaycanlı fəalların həmin yerdən keçidinə icazə verməməsi nə ilə bağlıdır? Bununla bağlı ciddi faktlar var. Rus sülh məramlıları bu 2 ildə Azərbaycan əleyhinə olan bütün qüvvələrin bizim ərazimizə girişinə ya göz yumub, ya da ki, şərait yaradıb. Məhz bu qanunsuz hərəkətlərin nəticəsində hələ də Xankəndidə və digər ərazilərdə qalmaqda olan separatçılar əl qol açıb. İndiki halda isə Azərbaycanın dövlət nümayəndələrinin, ekoloqların, mütəxəssislərin əraziyə buraxılmaması haqlı narazılıq yaradır. Azərbaycanlının öz ərazisində müəyyən fəaliyyətinə qanunla müəyyən edilmiş hərəkətlərinə Rus sülh məramlılarının hansısa bir maneə yaratması qəbul edilməzidir. Şuşa-Xankəndi yolunun bağlanması fonunda beynəlxalq təşkilatlardan da fərqli açıqlamalar var. Amma nədənsə Naxçıvanın blokadada olması, buradakı insanların Azərbaycana çıxış imkanlarının bloklanmasına etiraz edilmir. Bu paradoksal yanaşmalar hansı şəkildə şərh edilməlidir? Yarım milyona yaxın Azərbaycanlının yaşadığı Naxçıvan 30 ildən artıq müddətdir ki, Ermənistan tərəfindən tam blokadaya salınıb. Burada dəmir və avtomobil yolunun Zəngəzurdan keçən hissəsi bağlanıb. Amma nədənsə bu faktla bağlı hər hansı beynəlxalq təşkilat etiraz etməyib. Ona görə də bugün Rus sülh məramlılarının bir həftədən çoxdur aksiya səbəbilə bağlamış olduğu Şuşa-Xankəndi yolunda hərəkəti dayandırmasına görə hay-küy salanlar Azərbaycanla bağlı həqiqətləri görməzdən gəliblər. 30 ildən çoxdur Naxçıvan blokadada yaşayır. Orada 500 minə yaxın insanın fundamental hüquqları tapdanıb. Amma nədənsə bu hal heç bir beynəlxalq qurumu narahat etmir. Əslində bu ikili standartların, ədalətsiz yanaşmaların olduğunu bir daha ortaya çıxarır. Aksiyaların nə vaxta qədər davam edəcəyini proqnozlaşdırmaq olar? Azərbaycanlı fəalların bu aksiyası məqsədə çatana qədər davam edəcək. Millət vəkili olaraq Xacalıdan 1992-ci ildən erməni işğalı nəticəsində qaçqın və məcburi köçkünə çevrilmişəm. Eyni zamanda bugün Xankəndidən, Xocavənddən, Ağdərədən olan soydaşlarımız var. Onlar da öz yurd yuvasına getmək istəyir. Yaxın vaxtlarda bizdə də bu formada aksiyalara başlayacağıq. Çünki mən də öz evimə getmək istəyirəm. Görüm o vaxt Rus sülh məramlısı mənim Xocalıdakı evimə getməyimə şərait yarada biləcəkmi? Amma onlar, ermənilər hər cür şərait yaradır. Humanitar keçidlə bağlı səslənən fikirləri nə dərəcədə əsassız sayırsınız? Bugün Şuşa-Xankəndi yolunda aksiyacılar humanitar keçid üçün bütün şəraiti yaratmağa hazırdır. Bir daha deyirəm ki, yolu Rus sülh məramlıları bağlayıb. Amma aksiyalar başlayandan oradan humanitar, məqsədli avtomobil kolonlarının keçidi təmin edilib. Əslində burada ciddi nəzarət edilməli məsələlər var. Humanitar məqsəd hesab edilən maşınların ciddi şəkildə təftiş edilməsi lazımdır. Üstü çadırlarla bağlı maşınlarla kimin hara nə apardığını biz bilməliyik. Bu bizim fundamental haqqımızdır. Belə yoxlanışlar olsa silah-sursatın, minaların, terrorçuların aşkarlanması da mümkündür. Bu yaxınlarda qanunsuz yollarla Fransaya gedən separatçıların rəhbəri, hərbi cani Arutunyan geriyə, Xankəndiyə qayıtmağa çalışacaq. Fakt odur ki, bugün yol bağlıdır. Amma deyirlər ki, o Xankəndinə keçəcək. Əgər belə bir hal olacaqsa demək ki, Rus sülh məramlıları onu öz maşınlarında gizlin şəkildə ərazidən keçirəcəklər. Bu isə açıq şəkildə hərbi cinayətdir. Separatçıya, terrorçuya keçid imkan vermək beynəlxalq hüquqa ziddir. Xankəndidən çıxış üçün separatçıların rəhbərləri hava yolundan istifadə etmək imkanlarından danışıb. Bu nə dərəcədə real ola bilər? Sizcə keçmiş Xocalı aeroportundan separatçıların istifadəsi mümkündür? Əslində Xocalı aeroportu ilə bağlı separatçılar 30 ilə yaxındır xəyallar qururlar və bunu danışırlar. Bugün Azərbaycan əskəri Ermənistanla şərti sərhəd xəttində məğrur və qalib kimi qürurla dayanıb. Eyni zamanda Azərbaycanın icazəsi olmadan hava yolu ilə hər hansı bir pozuntu olarsa, buna qarşı hərbi hava qüvvələri tərəfindən dərhal tədbir görüləcək, o məhv ediləcək. Aksiyanın uzanması, qarşı tərəfdən hansısa təxribat elementlərini gündəmə gətirə bilərmi? Azərbaycanın növbəti dəfə təxribata çəkmək niyyətləri var. Düşünürlər ki, əsəblər tarıma çəkilsin, gərginlik yaransın, oradakı aksiyacılar tərəfindən hansısa bir addım atılsın
və onlar da bunu özləri üçün bir fürsət hesab etsinlər. Amma bu, əslində çoxdan zamanı çatmış bir məsələ var ki, Ermənistandan Azərbaycan ərazisinə, Xankəndinə gələn yolun girişində Dövlət Sərhəd Xidmətinin, Gömrük Komitəsinin və Daxili İşlər Nazirliyinin postları qurulmalıdır. Çünki yol bizim ərazimizdən keçir. Bu yeganə çıxış yoludur. 2 il ərzində separatçılara həmin yolla silahlar, hərbi texnikalar daşınıb. Bu günlərdə Quldur separatçı Vardanyan Ağdərə və Xocavənddə sanki dədəsinin ərazisi kimi gəzintiyə çıxıb. Hətta orada insanları Azərbaycanla yeni müharibəyə səsləyib. Məhz bu cür hallara son qoymaq üçün Azərbaycan Xankəndinə gələn yeganə yola öz nəzarətini gücləndirməlidir. Cənubi Qafqazın təbii sərvətlərlə zəngin ən böyük ərazilərindən birinin Qarabağ və Şərqi Zəngəzurda yerləşdiyi kimsəyə sirr deyil. Azərbaycan 30 illik işğala son qoymaqla, eyni zamanda uzun illərdir həmin ərazilərdəki böyük talanın da qarşısını almaq baxımından olduqca önəmli addım atmış oldu. Amma belə görünür ki, Azərbaycanın işi tək bununla yekunlaşmayacaq. Nə vaxta kimi ki, Qarabağdakı son erməni separatçısı bölgəni tərk etməyəcək, Bakıya rahatlıq yoxdur. Çünki sülh məramlıların müvəqqəti nəzarətindəki Azərbaycana məxsus dəmirli və qızılbulaq yataqları, eləcə də digər qızıl və filiz yataqlarının istismarı indi də davam edir və bu proses artıq əndazəni aşıb. Elə buna görə Azərbaycan öz ekoloqlarını bölgəyə göndərməklə Rusiyaya və onun müvəqqəti nəzarət etdiyi bölgədəki separatçı dəstələrə qanunsuz əməllərini dayandırmaq, onlara daha çox bu vandallığı davam etdirməyə icazə verməmək qərarına gəldi. Nə fayda? Rusiya sülh məramlıları dərhal Laçın yolunda aksiyaya başlayan Azərbaycanlı QHT nümayəndələri və digər sivil insanların qarşısına sədd çəkərək gediş-gəlişi əngəllədilər. Ortaya belə bir mənzərə çıxdı ki, sanki Rusiya çoxdandır etmək istədiyini reallaşdırdı. Bunu onların Şuşa-Xankəndi yoluna modul yataqxanalar düzməsi, şəxsi heyətin sayını bir xeyli artırması faktı da deməyə əsas verir. Amma Bakı bu neçə illik vandal istismarı maştablarını öyrənib, cavabdehləri məsuliyyətə cəlb etmək üçün hazırlıqlarını daha da gücləndirir. Bunu hər gün aksiyaya qatılanların sayının dayanmadan artması deməyə əsas verir. Xankəndi yolundakı bu aksiyanı Azərbaycanlıların Qarabağ məsələsinə, ümumilikdə regional siyasətin bundan sonrakı mənzərəsinə təsir edə biləcək aksiyada adlandıra bilərik. Xüsusilə Laçın yolunda baş verənləri, həm də Bakının Zəngəzur və Laçın dəhlizi eyni rejimdə işləyəcək hədəfində praktiki olaraq atılan ilk addım kimi də qiymətləndirmək olar. Rəsmi Bakı bu addımla faktiki olaraq həm İrəvana, həm də Moskvaya bəyan etmiş olur ki, 10 noyabr tərəfli bəyanatı icra edilməyəcəyi müddətcə bu cür həmlələrlə sizin bölgədəki vəziyyətinizi daha da çətin duruma salacağı. Onu da nəzərə alsaq ki, Laçın yolunda baş verən bu aksiya post-münaqişə dövründə bir ilkdir, indiyə kimi belə olmamışdı. Azərbaycan elə bir gediş etdi ki, sülh məramlılar özləri elə Laçın dəhlizini bağlamağa məcbur qaldı. Bu da deməyə əsas verir ki, rəsmi Moskva ən pis variantların içindən ən yaxşı variantı seçmək məcburiyyətində qaldı. Onu bu cür məcburiyyətə vadar edən Bakının vəziyyəti düzgün təhlil edib, ona uyğun addım atması ilə əlaqədardır. Rusiya və Ermənistan 2 il əvvəl 10 noyabr tərəfli bəyanatı zamanı da, ondan sonra Soçi görüşlərində də üzərinə müəyyən öhdəliklər götürüb ki, bu öhdəliklər indiyənə kimi elə kağız üzərində qalmaqdadır. Bakının qarşı tərəfin bu cür destruktivliyini gözləmək üçün isə nə səbri qalıb, nə də zamanı. İrəvan hər dəfəsində artıq fiyaskoya uğradığını rahatlıqla deyə biləcəyimiz Brüssel formatında Bakının sülh paketini qəbul etdiyini bəhbəhlə qeyd etsə, bu məsələnin də dondurulması üçün Nikol Paşinyan əlindən gəlməyəni də etməyə çalışdı ki, sülhə əngəl olsun. Amma İrəvan bilmirdi ki, başından böyük işlərə baş qoşmaq bir gün o başın bədənindən ayrılması ilə nəticələnə bilər. Hazırda Azərbaycan bu missiyanı diplomatik manevrlərlə çox məharətlə icra etməkdədir. Daha doğrusu, rəsmi Bakı pambıqla baş kəsməyə başlayıb. Çünki rəsmi İrəvan özü Bakını buna məcbur qoydu, başqa variant buraxmadı. Biz görürük ki, Rusiyanın göndərdiyi dövlət naziri Ruben Vardanyanın bütün cəhdləri də artıq öz effektini itirib. Erməni milyarderin sehrinin müddəti sona çatıb kimi görünür. Onun hoqqabaz əməllərini məramlı erməni əhaliyə açmaq baxımından ancaq özünü yandırmaq effektindən başqa bir şey olmadı. Qarabağ ermənilərində separatçı rejimə qarşı bir antipatiya formalaşdığı diqqətdən yayına bilməz. Bunu istər mitingə çıxmaq təklifini rədd etmələrindən, istərsə də Xocavənddə görüş zamanı əhalinin gözlərindən, baxışlarından anlamaq oldu. Bu həm separatçılara, həm onların mühafizəsini təşkil edən sülh məramlılara, həm də Ermənistana havadarlıq edən digər qüvvələrə bir siqnal olmalıdır. Ermənistan tərəfi Praqa görüşündən sonra ilin sonuna doğru sülh sazişinin imzalanacağına ümid verən bəyanatlar səsləndirsə də, sonradan yenə vasitəçi dəyişdi və bacısı Makronla adaxlısı Kreml arasında bargel etməyə başladı ki,
Onun da məntiqi sonu Azərbaycana qarşı təxribatlar bir-birini yenidən əvəz etməyə başladı. Belə olan halda rəsmi Bakı Azərbaycan cəmiyyətinə tələblərini irəli sürmək üçün meydan açaraq onun olan Laçın yolunda belə bir aksiya düzənlədi. Aksiyanın doğurduğu əksədə Azərbaycanı humanitar blokada şəraiti yaratmaqda ittiham etməklər isə artıq Bakı üçün boş və mənasız çağırışdan başqa bir şey deyil. Bəs istər Naxçıvan 24 il blokadada qalanda həmin dairələr niyə haqq səslərini çıxartmırdılar? Digər tərəfdən Azərbaycanın təbii yeraltı və yerüstü sərvəti talanır. Rəsmi Bakı bununla bağlı müxtəlif platformalarda məsələ qaldırır. Prosesə əngəl olmaq naminə beynəlxalq güclərdən səsinə səs vermələrini istəməsinə baxmayaraq, onda kar olanların sayı indi erməni separatçısının Xankəndidən yayılan mələtisini duyanlardan qat-qat az oldu. Bakı işini hüquqi müstəvidə görür. Azərbaycan artıq tələblərini hüquqi çərçivədə icra etməklə daha güclü şəkildə tələblərini hər ötən gün artırmaq imkanı əldə edəcək ki, bu da sülh məramlıların müvəqqəti nəzarət zonasından gələn mələlti səslərinin sürətli artmasına səbəb ola bilər. Unutmayaq ki, aksiyanın keçirildiyi ərazi Azərbaycan ərazisidir və sülh məramlı kontingent bu mənada onlara heç nə edə bilməz. Azərbaycanlılara qarşı istənilən güc tətbiqi təxribat hesab ediləcək ki, Bakı dağına bozuna baxmadan lazımi tədbirini görəcək. Azərbaycan eskalasiya riskinin artmasında maraqlı tərəf deyil. Lakin bu demək deyil ki, onun ərazisində onun vətəndaşına qarşı təxribatlar cavabsız qalacaq. Layiqli qarşılıq vermək üçün Azərbaycan hazırda bütün hərbi imkanlara malikdir.